Gördüyünüz kimi bu qarlı havada gəlmişik Xırdalan şəhərinin tam mərkəzində. Heydər Əliyev prospektinin tam kənarında, Grand Marketin binasında əla bir mənzil çəkisinə gəlmişik. Ümumi sahəsi 155 kvadrat olan mənzil çəkisinə gəlmişik. Görürsüz. Qarşı tərəf Heydər Parkı. Görürsüz, göydən də çox gözəl bir, əla bir qar yağır, qarlı havadır. Elə bu balkonda oturub çay içə-içə prospektə baxmaq həqiqətən nəyə desən dəyər. Mənzilin balkonudur. Kollektor sistemi yığılıb, kombisi var. Xoş gördük sizə, hörmətli izləyicilər. Yeni bir mənzil çəkisinə gəlmişik. Mənzil yerləşir Xırdalan şəhərinin tam mərkəzində. Ümumi sahəsi 155 kvadrat olan orijinal 3 otaqlı bir mənzildir. Geniş qonaq otağı var. Çox genişdir qonaq otağının ölçüsü. Təxminən 40-45 kvadrat olar. Çox genişdir. Dövlət ipotekasına tam yararlıdır. Mənzilin koridorudur. Şəxsi təmirlidir. Geniş koridoru var. Orijinal 3 otaq, yel çəkən mənzildir. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Burada yerləşir mənzilin bir yataq otağı. Orta blok, orta mərtəbə, ən əsası küncə düşmür. Bir yataq otağı. Burada yerləşir geniş mətbəx. Görürsünüz, mətbəx mebeli də axıra kimi boya-boy yığılıb. Soyuducunun da yeri buradan nəzərdə tutulub. Gəlib evə baxdıqda özünüz görəcəksiniz mənzilin təmirində, binanın da. Bu bina çünki Xırdalanın ən salih seçilmiş binalarından biridir. Sanitar qovşaqdır, ayrı-ayrılıqdadır. Duş qabının yerinə kimi mənzil sahibi nəzərdə alıb və metlaq olan hissələr də istipoldur. Burada isə mənzilimizin digər yataq otağı. Qiymət təyin edilib 235 min manat. Ətraflı məlumat əldə etmək istəsəniz, buyurub zəng eləyə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.